Son illər xarici ölkələrə təhsil almağa gedənlərin sayında ciddi artım müşahidə olunur. Statistikağa əsasən ölkə hüduudlarından kənarda təhsil alanların sayı 41 min nəfərdən çoxdur. Bəs görəsən gənclərin Azərbaycanda deyil, xaricdə təhsil almağa maraq göstərməyə nə lər səbəb olur? Bu barədə hazırlanan reportajı izləyək. Hələ üç faiz qədər Azərbaycanlı təhsil almaq üçün xarici ölkələri seçir. Əgər əvvəllər tələbələr dövlət xətti ilə xarici təhsil almağa gedirdilərsə, indi isə hesabına və ya təqaüd proqramları vasitəsilə xarici ölkələrə üstün təsanları görürük. Maraqlıdır. Azərbaycanlılar təhsil almaq üçün niyə xarici ölkələrə üstünlük verirlər? Azərbaycanda dövlət universitetlərinin təhsil haqqı daha çox. De, məsələn, mənim təhsil haqqım Türkiyədə 600 manat civarındadır amma o e, ödənişdə mən burada bir siməsdə təsdiq edə bilmərəm və bizdə təcrübə proqramları daha azdır. Kim mühəndisliyə oxuyuram. Magistrımı Çində almaq istəyirəm çünki Azərbaycanda bu sahə hələ ixtisaslaşmayıb. Təhsil eksperti Camran Əsədov da Azərbaycanda təhsil haqqlarının yüksək olduğunu təsdiq edir. Ekspert xarici ölkələrə təhsil almaq üçün üst tutanların sayının artmasının səbəbini ilk olaraq bununla izah edir. Biz baxırıq ki, ən iqtisadçılar Azərbaycanda təhsil almaq üçün həmin şəxslər e, 2500-3000 manat təhsiləcərlərsə. Qardaş Türkiyədə bu təhsil haqqı 600-800, 1500 manat civarındadır. Və hətta Porsche də bu civarlardan aşağıdır. Digər Avropa ölkələrində Fransa'da bir neçə universitet təhsil haqqı yalnız 500 avrodur. Bu da həmin şəxslər üçün təbii ki, əl çatandır. Amma təkcə səbəb təhsil haqqları ilə bağlı deyil. Azərbaycanın xarici ölkələrə yüz tonlar arasında yüksək təhsil almağa gedənlərlə yanaşı, sadəcə tələbə adına qazanmaq üçün gedənlər də var. Azərbaycanın xarici ölkələrdə təhsil almağa gedənlər əsasən 3 kateqoriyadan ibarətdir. 1-ci kateqoriya Azərbaycanla keçirilən qəbul imtahanlarında yetərli bal toplaya bilməyib amma mərhusi ali təhsil almaq olanlardır ki, onlar xarici ölkələrdə təhsil almağa gedirlər. 2-ci kateqoriya Azərbaycanla keçirilən qəbul imtahanlarında yetərli bal toplayıb hətta qəbul olurlar amma qəbul olduqları universitet və ixtisas olaraq qənaət etmir və onlar sonradan xarici ölkələrə təhsilə davam etməyə gedirlər. 3-cü kateqoriya isə dövlət proqramı çərçivəsində və ya həm də dövlət tərazisi müqabilələri ilə xarici ölkələrdə təhsil almağa gedənlərdir dedik ki, ölkədən təhsil almaq üçün gedənlərin əksəriyyəti daha çox qardaş Türkiyəyə üz tutublar. Bu ölkədə təhsil alan Azərbaycanlıların sayı 21600 nəfərə çatıb. Həmçinin Ukraynada 8000, Gürcüstan və Rusiyada isə təhsil alanların sayı 4000-dən çoxdur. Ağca Ələskərlilə, İsa İsmayilov, İsmail Əmirli, ATV xəbər.